Bolluca gülüş gözləsinlər. Bolluca gözlənilməzliklər gözləsinlər. Əməkdar artist Dilara Əliyeva media nümayəndələri ilə görüş keçirib. Aktrisa oktyabrın 26-sı ölkənin əsas səhnəsi Heydər Əliyev sarayında Mintanasi adlı stand-up konserti ilə bağlı jurnalistlərin suallarına cavablayıb. Sənətçi stand-up şounun adının izahını bu sözlərlə nəql edib. Konsertimin senaristi, ideyası Fariz Əliyeva məxsusdur. Mintanasiya adının təklifi ondan gəldi. İllərdir bu konsertin planını qururduq, amma gerçəkləşdirə bilmirdik. Fariz də maraqlı adlar təklif etdi. Ən ürəyimcə olanı bu idi. Mən söz adamıyam. Stand-up'u o adam gerçəkləşdirə bilər ki, onlar Allahdan komediyaçı doğulublar. Onlar hazır cavablıq nümayiş etdirə bilir. Sözün deyilişində intonasiya çox önəmlidir. İntonasiya ilə dost da, düşmən də qazana bilərsən. Hər şey sözün deyiliş formasından, yəni intonasiya Dilara stand-up şovusunda danışacağı mövzulardan da söz açıb. Tamaşaçılar bolluca gülüş gözləsinlər. Burada gözlənilməz və ya gözlənilən mövzular da ola bilər. Bu dəfə şov biznesdən bəhs etməyəcəyik. Şov biznesdən çox danışmışıq. Dedik bu dəfə dincəlsinlər. Bir dəfə şov biznesdən danışdım, zənglər gəldi. Bizim kimi insanlar səhnədə güzgü effekti ilə çıxış edirik. Nəsə deyəndə mənə yox, özünə baxmalısan. Kiminsə nəsə xoşuna gəlmirsə, problemi özündə axtarsın. Konsertimizdə kişi qadın mövzusuna toxunacağıq. Hər zaman kişilər danışır. Bu dəfə isə qadın danışacaq. Qadınların iş səsi olaraq əlimə düşən mikrofonla söz deyəcəyəm. Hamını həm güldürəcəyəm, həm də düşündürəcəyəm.